Ужас. Салам, нечестенец. Ой. Таштын. Нечестенец гызлар. Necə siz qızlar, nə inirsiz danışın görün. Mama, привет, Рауль. Как дела, сынуля? Yaxşı, sağ olun. Bu qəşəydi. Necə siz, nə inirsiz qızlar, axşamınız xeyirli olsun. Darıxırdınız, gözləyirdiniz. Biraz geç girməliydim. Mən dedim birinci canlıya girim, sonra videolarımı çəkərəm. Bilirəm, effektsiz təbii ki, həmişə zaten elə oluram. Prosta olur arada ki, dəyişmək istəyirəm. Dişimə qaş yox. Hələ ki, yox. Tam bitsin, düzəldim bu dişləri sonra. Əvvəllər laf çoxdandan 6-7 il əvvəl qoymuşdu brilliant. Gürültü səs var, qab yuyan maşını işləyir ondandır. Нет, посудомойка работает. Нет, не надо другую маску, если вы делаете с куркумой. Bugünlər biz sizinlə yay peeling eləyəcək üz üçün, hansı ki, üzü qurutmur, əksinə çox qəşəng eləyir, rəngi bərabərləşdirir. Deməli, bu maskadan sonra isə biz sizinlə Yivanın bal maskasını eləyəcək. Hara qoymuşam, onu doğrudan tapmalıyam, gedəyim, tapağım. Elə də söz verirəm, görüm oradadır hələ, yoxsa işə aparmışdım. Birinci təmizləyəcək üzümüzü, sonra o maskamızı eləyəcək. Amma haradadır o maskamız? İstəyirdim bugün onu eləyim. Gözləyin qızlar. Bugünlərim ev şəraiti maska eləyəcək, sonra da istəyirdim yuvanın maskasını eləyim. Amma nəsə tapa bilmirəm. Olma kimdir, kim götürdü? Kim əlimdən alıb, kim pay götürdü Yivanın o bal maskasını. Qıstati, məndən soruşurdular. Tak, bunu aparım. Maskanı tapa bilmirəm. Странно, куда я её делал? Придётся yenisini almaq. Tamam, o zaman... O zaman biz nə edəcəyik? Tamam, sonra eləyərik serumunu. Tapa bilmədim, çox qəribə. Bu qəşən şeylər niyə evdən yoxa çıxır, görəsən? Çox maraqlı. Я вообще не вижу её. Окей. Хорошо. Gedəyin o zaman başlayalım. Bir də sizə yeni bir şeylə tanış edəcəm, həmişə kimi. Minutuçku, внимание. Bu
Bugün də qaylaq söhbət edəyək sizlə. Nəyi necə eləmək lazımdır? Getdiyin. Deyəsən, hə, çox şey tapıldı. Kızlarım. Deməli, ilk növbədə silirik, sonra ev şəraitində yay maska pilingi ev şəraiti hazırlayırıq. Üzümü tonikla siləcəm. Bu normal üz üçündə, amma yağlı üz üçündə var. Həm makiyaj silən kimi istifadə edə bilərsə, həm də tonik kimi. Yuvanın tonikini istifadə edəcəm. Və sonra başlayacaq yay pilingi eləməyə. Hamınız yığılın, sonra deməyin. Çünki təkrar bilirsiniz ki, olunmur təəssüf ki. Kim canlı doldu, oldu, gördü, gördüdür. Sonra nə qədər yazsaz da xeyri yoxdur, cavablamayacaq. Çünki adam çox yazır, çatdırmırıq. Yuvanın toniki ilə üzümüzü təmizlədik. Tərtəmiz. Üzümüz hazırdır. Təmizləyəndən sonra tonikimizdən. Hər hansı tonikimizdən, amma məndə yuvadır. Biləm, soruşacaq, sona görə göstərirəm. Sonra bizə lazım olacaq, kimin evində xama var. Soruşmayın ki, xama nədir, infarkt olacağım. Təkrar heç nə deyilmir. Hər şey dünən deyilib, bugün artıq yeni şeylərdən danışacaq. Xayiş edirik, köhnə şeylərə qayıtmayın. Canlı saxlanılıb YouTube kanalda. YouTube kanalın ssılqası, bir də IGTV-da videoda. Yəni, biraz işlətsəniz, başa düşəcəksiniz o haradır. YouTube kanalı səhifənin yuxarısında göyrəyində ssılqa var. Ona basırsınız və YouTube kanalına düşürsünüz. Orada baxa bilərsiniz dünənki canlıya. Təkrar xayiş edirəm, soruşmayın. Çünki bu qədər insanı ayrı-ayrı cavablamaq bu mümkün deyil. Xayiş edirəm, bu dünənki söhbətlər, o birisi söhbətlər qayıtmayaq. Bugün eləyəcək yay peeling maskanı. Bunun üçün bizə xama lazım olacaq. Xama deyəndə çox adam soruşur ki, xama nədir? Yəni, bilməyən var, aha, xama nədir? Xama smetandır. Amma smetanda nədir, onu da soruşurlar. Kim bilmir, Google-da baxa bilər. Xama, məndə xama belədir, yəni fərqi yoxdur hansı xamadan. Əsas odur ki, xama olsun. Bir çay qaşığı yetərlidir. Və bir çimdik soda lazım olacaq bizə. Bir çimdik. Yəni, bu qədər bəsdir. Baxın. Dəhşət ağardır. Səpkidən qalan ləkələrə çox xeyri var. Yaxşı-yaxşı qarışdırırıq. Yəni, bugün bütün günü davam edəcəyik. Bu hələ bitməli. Hələ pis o deyil. Ağardır həm də üzü. Dəhşətli dərəcədə. Xeyr, sıxılmıram. Yaxşı-yaxşı qarışdırırıq. Yaxşı-yaxşı qarışdırırıq. Bu günləri mənim yay pilingi eləmək istədim. Dedim, bir yerdə qızlarımla eləyim. Bilirsiniz ki, ev şəraiti, hər şey xoşluyuram. Bunu biz yalnız əllərimizlə sürtməliyik. Yaxşı-yaxşı yedizdirməliyik. Diqqətlə baxın. Xama ilə qarışdıranda zədələmir soda üzü, bərpa eləyir. Təzəliyir dərini. Elə bilir ki, ev şəraitində professional peeling eləyirsiniz.
yaxşı-yaxşı masaj eləyirik. Özünüz diqqətlə baxın. Mütləq şəkildə baxın necə lazımdır bunu yedizdirmək. Papıq üstündə qara varsa. Yaxşı-yaxşı. Mən bəzən hər şey evdə olsa da mən sevirəm ev şəraiti bəzən istifadə eləmək. Paltar yuan deyil, qab yuan maşının səsi deyil. Bir yox, boş verin, siz mənim səsimi dinləyin. Yaxşı-yaxşı. Sonra soruşmayın, neynədiniz? Dedim sizə, bax. Xama ilə sodanı qarışdırılıq. Və üzümüzə yay pilingi edirik. Evdə tonik hazırlama sərfədə çoxdur. Yaxşı, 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 yaxşı. Sonra davam eləyəcəyik. Gözünüz səhifədə olsun. Sonra deməyin ki, görmədik. Sonra nələr eləyəcəyik, onu izləyin. Burun nahiyəmizi. Tənə kimi istifadə edirik, təzdən əlimizə götürürük və yedizdiririk. Masaj eləyəndən sonra istəsəz bir dəqiqə saxlayın, amma istəsəz saxlamasanız da olar. Sonra toniklə silirik. Hər hansı evdə tonikimiz varsa, yoxdursa su ilə yoruq. Süper, dərhal effekt olacaq, 100%. Ay, amma. Hələ işimiz bitmədi. Üstündən maska gələcək. Maska nə eləyəcək, gözünüz burada olsun. Həftədə bir dəfə. Devam edirik. İndi maskamızı hazırlayacaq. Bak, gözünüz burada olsun. Sonra demeyin ki görmədik. Bir dəqiqə. Süper. Tak, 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 tak. İndi haradadır ingredientlərim? İngredientlərimi tapım. Hara qoymuşuq? Maskaları indi davam eləyəcəyik. Axtarıram. Baxaq, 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 baxaq. Tapdım. Tapdım bugünkü maskamı tapdım. Tapdım.
Tak bir de dəhşət ağaracaq bu günləri. Ah abbaq olacaq. Ah abbaq qız. Yeni doğulmuş körpə. Tak, davam edirik. Bizə lazım olacaq ağ gil. Məncə çoxdan izləyənlər hər kəsin var burada ağ gil. Ağ gil. Oy. Hamımızın gözü burada olsun, bir dəfə deyəcəm. Ağ gil. Bir xörək qaşığı. Mən göz ucu artıq bilirəm hər şeyi. Ağ gilə qatacaq süt. Fərqi yoxdur neçə faizdir. Xladilnikdə nə var, odur. Gözünüz diqqətlə burada olsun. Ağ gilə. Ağ gilə bir xörək. Deməli, ağ gil, bir xörək qaşığı, bir xörək qaşığı süt. Bu, vabşi, qara nöqtələrə əlvida. Qızlar, əgər sizdə nəsə yoxdursa, vəz eləmək istəyirsə, o zaman prob eləyin. Məndən, yəni, niyə soruşursunuz? Prob eləyin, görün, nə tər alınır. Çünki mən dəqiq bildiyim reseptdə budur. Ağ gillə südü qarışdırdıq. Üzümüzə tətbiq edirik. Ağ gil rus dilində glina deməkdir. Bilməyənlər Google-a baxa bilər. Əgər glina gil bilmirsinizsə nədir, Google-da baxın. Google kimi proqram var. Bilmədiyiniz hər şeyə oradan baxa bilərsiniz. Sonra nə edəcəyik? Gözünüz burada olsun. Görəcəksiniz. Белая глина смешиваем с молоком любым, которое есть дома. Süperdir. Prob eləyin, görəcəksiniz nələrə qarşıdır. Sonra nə ilə yudunuz soruşursunuz. Gözünüzün qabağındayım, canlı yayındayım. Görmədiniz nə ilə yudum pilingi? Kim bu smotreti? Haranızla baxırsınız mənə? Gözünüzlə yoxsa haranızla? Mənə oçin interesna. Hası nahiyə ilə baxırsınız? Mən canlı dolu ola gözünüzün qabağında piling elədim. Nə ilə yudum gördünüz? Ya şoki. Beş dəqiqə qurumalıdır. Sonra nələr eləyəcək? Onun gözünüzü şahidi olacaqsınız. Ona qədər biz söhbət eləyəcək daxildən. Nə qədər biz üzdən də özümüzə qulluq eləsək, nə qədər özümüzü öldürsək də, profesional kosmetologa getsək də, ev şəraiti maska eləsək də, profesional pulla 1 milyona maska alsaq da, əsas... Təbii ki, biz daxildən də özümüzə qulluq eləməliyik. Siz bilirsiniz ki, mən hər zaman səhər duranda mütləq şəkildə vitaminlərimi içirəm, kapsullarımı içirəm, omegamı içirəm və s. Çoxdan da vitaminlərim bitmişdi və axtarışındaydım. Çünki nə tər
Sidalinin demik halısını süpürüp silmişsinizse, yani ülkede kalmayıp, inşallah geleceği. Ama o gelene kimi çok aktardım, götür koy eledim ki, ne içebilirim ki, tərkibində həm kalsiy olsun, həm maqniy olsun, həm sakitləşdirici olsun, həm tormozlaşmış beynimiz yaxşı işləsin və biz informasiyanı tez qəbul eləyək deyəndən 2 saat sonra yox. Bunun üçün nə etməliyik? Nəhayət ki, tapdım özünə Vitason. Vitason ilə belə narahan başlayacaq bir kapsul gündə Vitason içmək və bir kapsul Omega. Təbii ki, mən idman elədiyim üçün də insan çox tərliyəndə, yəni çoxlu bədəndən su ifraz olur və onu əvəz etmək lazımdır. Vaxtında omega 3 içməyəndə və çox su itkisi olanda sonra bizim sümüklərimiz ağrıya bilər. Bu ağrımasın deyə biz ne etməliyik? Daimi omega 3 bir dənə kapsul, bir dənə də mütləq şəkildə vitamin kompleksi içməliyik. Artıq 2-3 preparata ehtiyac qalmadı. Çünki Vitason həm sakitləşdiricidir, həm yaddaşı gücləndirir, həm vitamindir, həm kalsiydi, həm də emmi vitamin kompleksidir. Bir kapsulda, günə bir kapsul işləyək, sağlam olacaq. Biz bilirik ki, ilk növbədə bizim hətta bu korona ilə necə mübarizə aparmalıyıq? Təbii ki, immunitetimiz güclü olmalıdır. Bizim immunitetimiz güclü deyilsə, bizə nəinki prosedurlar, ev şəraiti, maska və yaxud hansı xəstəliklər, biz heç nə qalib gələ bilməyəcəyik. Ona görə, əgər xəstələnmək istəmirsə, əgər daimi 24 saat üzünüzün parıltısını istəyirsinizsə, nə sürsəz də effekt dərhal olmasını istəyirsinizsə, təbii ki, bu insanlara maraqlı deyil öz sağlamlığı, ona görə çox su çıxır canlıdan. Yəni, o qədər özlərinə qarşı məsuliyyətsizdirlər, o qədər hər şeyə maraqsızdırlar, pis gündə üzdən gəzirlər, amma məsləhətləri qulaq asmaq istəmirlər. Qeyri sağlam olurlar, tez-tez belə insanlar xəstələnir və s. Ən azı informasiya deyəndə onu qulaq asmaq lazımdır. Eləməsəz də belə, ən azı gələcəyə onu nəzərə almalıyıq ki, biz niyə bunları eləməliyik, bir qulaq asaq, baxaq, görək lazım olar. O dəqiqə canlıdan südü sifətinizə sürtən kimi qaçmaq lazım deyil, lazımdır dinləmək ən azı. Mən buradan izləyirəm, görürəm. 900 nəfərdən 730 nəfərə necə düşdünüz? O birisilər quyruğunu sıxıb qaçdılar canlıda. Niyə? Çünki onların sağlamlığı maraqlı deyil. Çünki özünə baxmayan insanlardır, özünə qulluq etməyən insanlardır, qeyri sağlamdırlar, korona daşıyıcısıdırlar. Vaxtında həm üzdən, həm daxildən özünüzə baxmaq lazımdır. 12-13 madda aylıq vitamin kompleksi siz istifadə etməlisiniz ki, hər tərəfli özünüzü də insanları da qoruyasınız. Çünki siz sağlamsınızsa, təbii ki, siz heç bir zaman daşıyıcı olmayacaqsınız. Onun üçün də vaxtında özünüzə qulluq etməlisiniz həm daxildən, həm də üzdən təbii ki. Vitason mütləq çoxdan satışda var, amma mən nədənsə təzə tanış oldum. Hayıf, çox heyif. İndi isə hər gün görəcəksiniz ki, narahan vitason qəbul edir, bir də omega normu bir yerdə təbii ki. Bunlar bir-birindən əvəzsiz bir preparatlardır. Bütün apteklərdə var, rahatçılıqla alıb istifadə edə bilərsiniz 12 yaşdan uşaqlar başlayaraq. Həm də omeganı bilirsiniz də, arada kapsul kimi qırıb onu saç diblərinə və üzə də sürtmək olar. Dərhal üzü parıldadır, dartır və daxildən təbii ki, vitamin kompleksi içsəz. Biz çox vaxt nədən səpirik? Pul var bunu almağa. 12 manatın yoxdursa, sən interneti alıb nə gəzirsən internet? Pulu olmayan internetdə 24 saat oturmur. Ona görə ağlaşmaq burada qurmayın. Ayda 12 madər sağlamlığınıza yoxdursa, o zaman insanların əsəblərindən oynayıb, boş-boş internetləri gəzib, boş-boş rəylərinizi yazmayın. Çünki sizin rəyiniz heç kimi maraqlı deyil, negativ rəyiniz yəni. Sağlamlığını düşünənlər üçün bu informasiya gəlir. Yəni, özünə baxmayan insanlar üçün təbii ki, yox. Özünü sevməyən, özünə qıyan, xəstəlik daşıyıcısı olanlara təbii ki, maraqlı deyil bu. Amma özünə baxan insanlar təbii ki, dörd gözlə, dörd qulaqla qulaq asacaqlar. Nədən Elnarə xanım bunu məsləhət? Orada bir neçə erməni var. Onları skrin eləyin, göndərin, onların mamalarını yadına salarıq. Efirdən sonra onların mamalarını salam deyəcəm. Böyük fəşəkli falan belə. Deməli, Vitason 12 yaşdan sonra bir kapsul gündə bir dənə istifadə etsəz, heç bir xəstəlikdən qorunmaq lazım deyil. Sadəcə düzgün özünüzə qulluq edib qorunmaq lazımdır.
İnşallah sabahtan bunu içəndən sonra belə mənasız rəylərə səfsiyyəm reaksiya verməyəcəm. Çünki bilirsiniz ki, mən saxta gülüşləri sevmirəm və nə var, hər kəsin üzünə deyirəm. Hətta istər bu canlı olsun, istər başqa bir şey. Mütləq şəkildə 12 manat, yəni sizin sağlamınızı qoruyacaqsa, məncə bunu qaça-qaça yeməmək, içməmək, amma bunu əldə edib içmək lazımdır ki, həm özünüzü, həm kənarındakı qoruya biləsiniz. Burada qeyri-adi bir şey yoxdur, sadəcə bir məsləhətdir. Xoşunuz gəlmir, buyurun, yol sizindir. Mən sizin məsləhətinizi almışam, çox ayağa təsir göstərib, çox sağ olun. Təbii ki, vaxtında lazımdır. Mən sizi çox istəyirəm. İstədiyim üçün sizə məsləhətlər verirəm. Valla, məcbur heç kimə saçından, gözündən tutub, sürüyüb, aparıb, o nəyəsə aldırıb, hiç izdirmirik. Sadəcə məlumatdır. Bugün almayacaqsınız, bir ay almayacaqsınız, üç ay. Amma gün gələcək, bəlkə düşünəsiniz ki, büdcəyə uyğun görəsən, gözəl vitamin hansıdır, hansını alım. Qalacaqsınız çaş-baş, bulunuzu verəcəksiniz boş yerə. Amma baxanlar, uca biləcək, hə, o vaxt Elnara xanım Vitason demişdi. Həm qiyməti superdir, həm də mənə təsir eləyəcək. Bu qədər. Sadəcə informasiyanı zəhmət deyilsə qəbul eləyin. Mən Amiqanı hər səhər bir dənəsini içirəm. Əvvəllər başqa bir neçə vitamin içirdim, kalsiy, sakitləşdirici və s. İndi isə kalsiy, vitamin kompleksi, sakitləşdirici hamısı birindədir. Ayrı-ayrı almağa artıq ehtiyacı yoxdur. Bir dənə alırsınız, vəsio. Hər şey buradadır. Həm yaddaşı bərkidir, həm sizi belə anormal rəylərə qarşı bəzi rəylər deyirəm, hansı ki qıcıqlandırır gəsinən. Onlara qarşı immunitet yaranır. Artıq siz o rəyləri oxuyanda, yəni sadəcə gülürsünüz. Necə ki, saxta gülüşlər sevirlər. Bax elə. Çınq tərkibli betakanzeyn içməlisiniz. Çınq tərkibli betakanzeyn çox güclü çınq tərkiblidir. Əgər gələcədə dərmanlar istəmirsiniz içmək, hormonal özünüzə vurdurmaqsa, hətta bəzən bunları içəndən sonra bütün səpkilər belə orqanizmdən gedir. Çünki biz niyə səpirik? A vitaminozdan səpirik, səhv qidalanmadan səpirik, bir də əsəbdən səpirik. Bundan gözəl nə ola bilər ki, əgər təsəvvür edin, bir dənə bir şey maska ilə, bir dənə də özünüzə daxili qəbul müalicə etməklə, vitamin içməklə tamamilə sağalırsınız. Yəni, məncə bundan gözəl heç nə yoxdur ki, dermatologları gəzirsiniz 24 saat, kosmetologları gəzirsiniz, əslində bu mənə sərf eləm belə baxanda, amma mən sizinlə bunu paylaşıram. Zatən sabah siz mənim yanıma gələndə, konsultasiya pulunu ödəyəndə sevə-sevə bunu alacaqsınız. Çünki bu, yenə də sizin reseptdə yazılacaq. Amma pulsuz konsultasiyanı qəbul eləmək istəmirsiniz, ona mən neyiniyim? O, uca sizin probleminizdir. Gəlin o zaman ödün, pulla konsultasiya keçin, yenə də bunları sizə məsləhət görəcəm. Xeyri yoxdur, çünki mən sınadığım şeyi məsləhət görə bilərəm, sınamadığım yox. Uşaqlar üçün altdakı sirop verə bilərsiniz, əgər 12 yaşa qədərdirsə, 12 yaşdan sonra isə Vitason vitaminləri. Həm üzdən deyirəm sizə müalicəni, həm ev şəraiti deyirəm, həm daxildən deyirəm, pulsuz konsultasiyadır, qulaq asın. Gündə bir dəfə. Bəli, hər şey kömək edir. Xeyr, bu vitamin, yenə deyirəm, kim kökdürsə, iştahını normaya salır, tox saxlayır, kim arıqdırsa, əksinə iştahlandırır. Ona görə rahatlıqla istifadə edə bilərsiniz. Dərman sayılmır, vitamin kompleksidir. Sonra nə edəcək? Sonra gedirik, maskamız quruldu gördüyümüz kimi. Gedirik üzümüzü xlorlamağa. Qab yuyan maşının səsidir. Boş verin. Tak, üzümüzü yumağa. İnşallah telefon unutmaz burada. Bundan başqa nə istəyirsiniz ki? Sizlə bir yerdə eləyirəm, sizlə bir yerdə hər şeyin canlı yayında. Vurdu ki?
Sonra neler eləyəcək? Gözünüz burada olsun. Məsamələrə görə bugün akmeditin üzüma gelmiyor zaten. Məsamələri yox edir, qara nöqtələri çox dönülür, rəngini açır. O qədər maske elədim ki, üzüm səsiz durar. Maskaları həftədə bir dəfə eləmək lazımdır. Hər gün maske eləmək olmaz. Gətin. Super. Şimdi Oy, поехали дальше. Takka tuk, takka tuk. Bana hemşe deyip ihtiyatlı ol. Takka tuk, takka tuk. O Gospodi boğuştu istediğin üzerine hayat ki. Bu niye rengi böyle türleşti? İndi ise biz ne inirik? İndim. Təbii ki, bu günləri Yivanın 24 karat qızıldan olan lüks baxım serumunu eləyəcəm. 24 karat qızıldan. Bəh, bəh, bəh. Ən xoşuma gələn də odur ki, rəngi qızıl rəngindədir. Süper. Üzə elə yayılır. Elə yayılır qaymaq kimi. Nəmləndirici krem bir balansın həssasiyyət üçün kremini istifadə edə bilərsiniz. Par-par parıllayıram. Telli xanıma meydan oxumuşam. Görək nə olur. O zaman məni qulaq asanda yastıq gətirin. Burada fəli. Super, super. Девочки, просто бомба. Bəs göz altımı unuttum orada. Telli borçalıya burada meydan oxuyuram. Mən daha çox parlamalıyam. Mütləq şəkildə. Serumumuzu elədik. Yuvanın 24 karat qızıl. Özü parıltı var belə zər kimi. Bugünkü canlımızın baş qəhrəmanları Yivanın 24 karat qızıl serumu və Vitason. Göz altı da bilirsiniz də, Biabalans istifadə etmək olar. Qaşım, hə, qaşımı ev şəraiti maska paylaşmışam, onu eləyirəm tez-tez ona görə. Məncə super oldu, yox? Deməli, biz nə istifadə elədik? Birinci biz elədik yay pilingi. Bir, nə idi? Nə qatmışdıq? Smetan, bir xorək qaşığı, yaxud bir çay qaşığı və bir çimdik soda qarışdırdıq. Üzümüzü yaxşı masaj elədik. Ondan sonra sildik ya yuduq, fərqi yoxdur. Və sonra ağ gillə süt, bir çay qaşığı, bir xorək qaşığı hərəsindən və vurduq üzümüzə. Quruyandan sonra yuduq. Və evdəki ya krem, ya serumumuzu istifadə elədik.
Ya balans gözaltı görüşü aparır belli. Mənim üzüm elə parılır, heç nəsiz maskalar sayesinde. Super. Karvalolu hər gün saça da, qaşa da vura bilərsiniz. Bot qaşlarıma baxın, yəni özü belədir. Çünki o maskaları eləyirəm. Səhər axşam serumu istifadə edə bilərsiniz. Super təsir eləyir. Qızınıza da sizə də salam. Ayla Sima 39. Omega norm için. Üzünüz qurudursa, biobalansın həssas üzlər üçün kremini istifadə edin. Və belə bir serum da istifadə edə bilərsiniz. Gedəyin görsədim kremləri də. Rast ki belədir. Serumumuzu bu gün tanış olduq. Vitaminimizlə tanış olduq. İndi isə gedəyin o birisi kremlərimizlə də tanış olaq. Minutoçku Deməli, göz altı. Gündən qoruyucu. SPF 50, BIA balansın 25 manata super efekt verir. Çox qəşəng gelir üzü, gündən qoruyur. Sonra həssas üz üçün BIA balansın kremi superdir. Klientlərim azalıb sizə maskalar paylaşandan, pasientlərimiz daha doğrusu. Gözaltı. Gözaltı ilə, kısaca, vurmadım kremi. Gedəyin, vuraq bunu da. Mütləq şəkildə. Gözaltımızla. Estağfurullah. Aha, həmişəki kimi. Bu mənim xasiyyətimdir. Hər yer uçmadan O qədər tələsik iş görürəm. Tak, indi isə gözaltımızı istifadə eləyək. 24 karat yuvanın serumundan sonra güzel. Bu da. Karantin diye azalıb ya. Hayır, karantin diye yok. Hamısı evde gözəlləşib. Kim gələcək? Resepti burada deyirəm. Malicəni burada deyirəm. Hər şeyi burada deyirəm. Ona görə də belədir. Amma mən narazı deyiləm. Mən hər günümə şükür eləyirəm və çox sevinirəm siz evdə gözəlləşəndə. Yəni imkanı olmayan heç gəlməsin. Mənə belə də xoşdur. Siz evdə də siz özünüzə baxın da mənə o yetər. Buna da şükürlər olsun. Bu səhifə olmasın. Siz məndə olmasınız. Mən neyin yerim? Bütün gün hə işdə, onsuz da bütün gün işdə oluruq. Sonra neyin yerim? Heç nə. Amma belə sizlə görürsünüz, siz gözəlləşirsiniz, mən gözəl sözlər yazırsınız. Mən də bundan qidalanıram təbii ki. Bütün maskalardan sonra krem vurulmalıydı. Əsas o da özünüzə baxın. Mən həmişə deyirəm, məsləhətləri bəzən görürsünüz ki, hansısa bir məhsul video çəkmişəm və yaxud nəsə o dəqiqə qaçırsınız, nə like qoymazsınız, nə bir şeydə, ancaq sərf eləyəndə like falan qoyursunuz deyiz. Amma bu düzgün bir şey deyil. Siz almasanız da yadınızda saxlayın, onu izləməlisiniz. Çünki bilik heç vaxt artıq olmur. Bir gün gələcək, lazım olacaq. Həmin şeyi axtaracaqsınız məsləhətlisini. Amma tapa bilməyəcəksiniz, çünki vaxtında baxmadınız. Storylərə baxmırsınız normal.
Canlıda ancaq maska ev şəraiti olanda baxırsınız, sonra dərhal çıxırsınız canlıdan. Çünki sərf eləyənə. Amma düşünmürsünüz ki, sabahlarım Elnara xanım həmin canlıda pulsuz dediyini biz gedəcək ki, Elnara xanım alı konsultasiya pulunu mənə filan şey yaz. Eyni şey Elnara xanım zaten səhifədə demişdi. Ona görə hər şeyə baxmaq lazım. Sadəcə baxmaq önəmli deyil. Buradan duran kimi hər şeyi alıb yığmaq. Xeyr. O sizdən onu heç kim tələb etmir. Sadəcə məlumatdır. Məsləhətdir nə var bazarda. Onu sizə təqdim eləmək mən məcburam bu səhifədə. Niyə? Çünki siz onsuz da axtarırsınız onu. Bu da mənim sahəmdir. Ona görə mən sizə məsləhət verirəm. Kimə lazımdır götürəcək, kimə lazım deyil. Sadəcə informasiya olaraq yaddaşında saxlayacaq. Bu qədər. Ehtiyac deyil, nəyi qoydumsa onu qaçıb almağa falan. Xeyr, sadəcə məsləhətdir, səhifəmdə xeyirli məsləhətlər qalsın istəyirəm. Bugün sonuncu video paylaşmışam. Super maskadır, super. Onu sınayandan sonra başa düşəcəksiniz. Necə qəşək bir maskadır. Və təbii ki, Biobalansın şampununu elə belə demirəm. Demək ki, o nəsə var ki, onu deyirəm. İlk yumadan saç dökülmə dayanır. Sizə nə lazım başqa? Cəmaat gedir, gündə 120 manat verir, mezoterapiya elətdirir. Mən sizə nə deyirəm? Bir dənə 17 manatda şampun, hansı ki, mezoterapiya effekti verir. Bundan gözəl nə ola bilər? Donunuz çox güzəl. Çox sağ olun. Hər şey səhifədə var. Qaş maskaları, 2-3 həftəyə qaşlar dəhşət qalınlaşır. Kipri maskası. Sadəcə həmişəki kimi qeyd edirəm. Nə etmək lazımdır? Divanda oturub, ayağınızı ayağınızın üstə qoyub, gözlərinizi açıb, həmin maskaları baxmağa və lazım olanları qeyd eləməyə. Bu qədər. YouTube kanalının adı nədir? YouTube kanalı səhifənin yuxarısında, Instagram səhifənin lap yuxarı başda göy rənglərlə hərflər var. Ssılka. Elə ora basan kimi düşəcəksiniz hop YouTube kanalına. Ehtiyac yoxdur axtarmağa. YouTube kanalında tüm maskalar var. Elə adından tapacaqsınız özünüz istədiyinizi. Donu hardan almışsınız? Hardan almışam? Baxaq. Baxaq hardandı. Yoşu deyəsən. Oyşu. Oyşu nəsə elə bir şey yazılıb. Nə görə məni qoymuşsunuz paltarımın tiketkasını axtarıram. Bir neçə kremlər həmişə məsləhət görürəm. Bir neçə məsəl üçün firma olur, ya nəyinsə serumu yaxşı olur, nəyinsə kremi yaxşı olur, məsələ deyirəm. O demək deyil ki, dünyada bir növ hər şey var. Təbii ki, sınamaq olar. Kimsə onu da sınadı, bunu da sınadı, amma dedi ki, bu daha mənə xoşuma gəlir. Və yaxud bu həm büdcəmə uyğundur, həm belə uyğundur. Hər həm bir fikri var. Sınayın. Dəraltı səpkilərə təzəlikçə maskalar paylaşılıb. Baxın. Və aknevitin üzüma gelinə serumu unutmuruq. Əgər məsamədən qutarmaq istəyirsinizsə, qara nöqtəni müalicə etmək istəyirsinizsə, üz rənginin bərabərliyini istəyirsinizsə, üzdə qalan səpkidən sonra izləri, xırda izləri, sonra üzdə səpkidən sonra qalan ləkələrə aparmaq istəyirsə, o zaman nəinki səhifədəki maska, aknevitin üzüma geli ilə serumunu da istifadə edin. Çünki o premoy müalicədir həmin şey üçün. Milyonlar xərcləyirlər aparatlara, ora bura iynələrə. Sonuçda baxırlar ki, 29 manata serumu 24 manata geli alıblar və həmin bütün milyonlar xərclədiyi boşa gedir. Bununla qutarır və təbii ki, vitason vitamini içmək lazımdır paralel olaraq. Bugün səhərdə, şəhərdə sarı gök diyeti hamıya dedim, qoxum qonşuya gəl, Nərə xan bizdə hamı diyetdə.
sildin, narahat olmayın köpekleri hamısını. Bugün maska paylaşılıb saç üçün. Boş verin, boş verin. Onları boş verin. Onlar yandığından deyir. Qoy yansınlar. Oh, nə gözəl. Təsəvvür eləyin, necə yazımda yanmaq ki, içdən, fayıqdan girib təhkir eləyəsin adamı. İçləri yansın onların. Ləzzət eləyir adama, necə dəl olurlar. Çata bilmirlər, normal haldır kızlar. Qoy yazsınlar. Qoy yazsınlar, adam super olur. Çatlasınlar. Cəhənnəmə də yansınlar. Pravilno. Sınamadığım bir şeyləri məsləhət verə bilməyəcəm. Qızlar, bu deyirsiniz kremi necə istifadə? Kremi necə istifadə edir? Barmağına qoyursan, sürtürsən üzünə. Bu nə suallardır? Verirsiniz, kremi necə sürtün? Kremi necə sürtürlər? Başa salın məni. Çatlasınlar, patlasınlar. Onlar öylə öyrəşiblər özünü söydürməyə, evdəklərini söydürməyə. Yəni, onlar bir gün söydürməsə dincəlmir. Ona görə boş verir. Nə qədər lazımdır içi qaynasın, çatlasın ki, fayıqa girsin, yazsın, yazsın bir uçdan. Cız eləyir. Ləzzət eləyir. Super eləyir. Saçınız qurudu, hansı şampun? Bot bir abalansın. Buyurun. Əlbəttə onlar maska eləmək olsun keratinli. Bugün maska saç üçün paylaşılıb səhifədə. Super maskadır. Həftədə bir-iki dəfə maska eləmək lazımdır. Naxçıvanda heç vaxt olmamışam, yox. Qısqananlar partlasın, düz yazırsınız. Bot, buyurun, quru saçlara bir abalan şampunun. Bütün növ saçlar üçün var. Hamısı da tökülməyə qarşıdır, sürətini uzatmağa qarşıdır. Son videonu oxuyursunuz, son videoya baxırsınız, alt yazını oxuyursunuz və biləcəksiniz nə var, nə yox. Как вы добились такого идеального лица? Все секреты есть на странице. Олар, олар, маска. Хэмши олар. Хэр заман олар. Пантенол сен сашнызы япшкан кимедир. Беле да, яны, сора нормая дөнер. Асас оды ки саш кранлары йоқ элер пантенол. Вэб я балан шампун да хэмшинин. Йоллар ачылсын гэлин. Мютлэй, кача-кача. Güya o şampunlar qoyum tökülməyə, pax. Sizi heç kim məcbur eləmir. O saçınız, o da siz. Bütün bu verdiyiniz sualların cavabı səhifədə var. Spasiba Günay xanım.
bilirsiniz, bəzən bu mən görürəm ki, çox sizə təsir elədi o bəzi insanların yazdığı bəzən. Önəmli deyil ki, o insan yad bir insan olsun. Ola bilər ki, işçi də fəyiqdan sənə yazır, ürəkdə deyə bilmədiyin sözü. Ola bilər ki, qoxum yazır, ola bilər ki, qonşu yazır. Hansı ki, səndən ötürü sıxılır, ölür, amma içində upaxıllıq qalır. Yəni, bəzən elə bilirlər, mən bilmirəm, amma bu normal, o demək deyil ki, yad bir insan yazır. Ola bilər yad insan yazır, ola bilər kosmetolog başqa fake səhifədən içinin yanğını söndürmək üçün yazır. Ola bilər ki, kiməsə atqaz getmişəm, o yazır. Yəni, bu normal haldır. Əsəbləşmək lazım deyil. Niyə mənim yerimə əsəbləşirsiniz? Yox, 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 əsəbləşməyin. Mən təxmin edirəm kimlər onları yazır, kim yaza bilər. Hər şey, hər kəsin üzündə zaten oxuyuram mən. Mən bilirəm təxmini. Sonra araşdırıram, hansı nömrə ilə adla çıxır. Hamısını bilirəm. Yəni, ona görə dəyməz. Yəni, ya, bəzən yaxından onlar gəlir, nəinki uzaqdan bu yanığın hissləri. Bu da nə deməkdir? Sən uğur deməkdir. Uğurlusan, öndə gedənsən, sevilirsən, hörmət qoyulursan. O yüzdən fıyıqdan, yoxsa kimin sözü olsa gələr, insanın üzünə söyləyər. Üzünə demədiyi bir şey, arxasınca deyən bir insan nə ola bilər? Sadəcə bir əski. O insan özünü söydürürsə buradan, mən üzünə qarşı bunu deyirəmsə, o isə fıyıqdan yazırsa, bu artıq acizlik deməkdir. Ona görə onlar yazıq bir insandır. Yazıqdır da, heyf onu doğan anıya ki, elə bir məxluq doğub və bu dünyaya onu bir, yəni lazımsız bir əşya kimi göndərib. Boş verin. Əlbəttə ki, inanın həmin o insanlar məni görəndə üstümə cumurlar. Neçəsini elə üzünü açmışam. Məni hər gün öpüb, qucaqlayıb olan insan fake-dən girib təhqir eləyirdi və belə tipli SMS-lər yazırdı. Nə oldu axırı? Cəzasını aldı, ağzının payını aldı, oturdu yerində. Yəni, əsas onlardan gözləyirəm. Başqa belə yad insanlar hürüsün, yüz də hürüsün, har, fuksiyo. Yəni, onlar mənə o qədər önəmli deyil, çünki onları insan yerinə qoymuram. Amma bəziləri hər gün canlı görüb, qucaqlayıb öpəndən sonra gedir, bir dənə fake açır, içinin qurtları çıxır çölə. Nəyəsə. Salam xanım, 9 yaşında oğlum da sizə salam deyir. Mən də salamlayıram. Nuray xanıma salam. Təbii ki. Suni Elnarə xanım, bir dəfə də canlınızı suni gelli insanlara ayırın. Nə etsinlər bu bədbəxtlər? Suni gel haqqında nə deyə bilərəm? Birincisi, bir ara bilirsiniz ki, güclü antireklamım oldu. Nəyə görə? Çünki insanların gözünü açdım ki, suni geli necə təbii gelin fərqləndirməyi öyrətdim. Ondan sonra suni geli vuranları ifşə elədim. Ondan sonra təbii ki, mənim üstümə çoxlu hücum oldu, çoxlu başım ağrıdı, 3-4 illər çəkmədilər və s. Yəni, bunu bəziləri bilmir, bəziləri bilir. Yəni, məhluqlar, hansı ki, bütün günü suni gelib vururdu, bazarları öldüyünə görə, təbii ki, neynəyəcəklər? Əllərini şərləməyə, böhtanə atacaqlər və s. şeylərə. Ona görə də suni gel mövzusu biraz mənim üçün kənarda qalıb. Çünki mən gördüm ki, insanların çoxu, sizi demirəm təbii ki, milyonlarla insan var dünyada, nankordur. Və elə vurdurublar, lap yaxşı, elə də gəssinlər. Çünki o başımı ağrıtmaq istəmirəm, belə deyək, zaten ehtiyacım yoxdur.
Qısaca nə demək istəyirəm ev şəraiti üçün? Suni gel əgər sizin bədəninizdə, üzünüzdə varsa, bunu bilin ki, o heç bir zaman sovrulmur. Yəni uzun müddətli müalicə lazımdır və s.s.s. Amma onu da yəni imkan lazımdır. O da yoxdursa nə etmək lazımdır? Suni gel əgər sizin bədəninizdə və yaxud üzünüzdə varsa, bilin ki, o orada da qalır. Onun üçün nə etmək lazımdır? Birincisi, sizi suni gelli insanlar acı yeməməlidir, istiotlu yeməməlidir, duzlu yeməməlidir, mayonez, keçub, burgerlər, kola, fanta belə şeyləri qəti yemək olmaz. Qəti şəkildə onları yemək olmaz. Niyə? Çünki onlar orqanizm qıcıqlandıranda onu suni gel başlayır mutasiya eləməyə belə deyək və başlayır şişməyə, qaşınma verməyə və s. Nə qədər ki sizin immunitetiniz və bir də sizin immunitetiniz heç bir zaman düşməməlidir. Əgər sizdə suni geli varsa, sizin immunitetiniz həmişə 100% normada olmalıdır. Yəni siz vitaminlər içməlisiniz daimi, omega içməlisiniz, vitason içməlisiniz və s. vitaminlər ki sizin immunitetiniz düşməsin. İmmunitetiniz düşdüyü an o şişməyə başlayacaq. Birinci ayda bir dəfə, sonra həftədə bir dəfə, sonra hər gün, sonra qaşınma olacaq, sonra irinlənmə olacaq və s. Ona görə də nə edirik? Sağlam qidalanırıq. Qəti ziyanlı heç nə yemirik. Əsas dadı istiotlu duzlu və immunitetimizi maksimal dərəcədə qoruyub bərpa edirik. Bunları yadınızda saxlasanız, bilin ki, yəni suni gel olduğu kimi yerində qalırsa, bu rahat oturun yerinizdə. Əgər o uca mutasiya eləyirsə, gəzirsə, şişirsə, o uca yaxşı bir əlamət deyil. Əməliyyat, heç bir əməliyyat suni geli götürmür. Bu bir yalan, bu bir, это не правда. Yəni özünüz oturub düşünün, yəni savadlı insanlarsınız. Bu suni gel əməliyyatı nə deməkdir? O zaman o bütün dodağınızı kəsib atmalıdır. Təbii ki, bu bunu edə bilmir və sizin sadəcə bir hissə ətinizi kəsir, atır və onunla bir damcı gil çıxdı. Qalanı yenə qalır ağızda və yaxud üzdə heç etmirlər. Və sizin sonuçda nə olur? Dodağınızın hissiyyəti tam ölür. Daha da pis gündə görsənirsiniz və yenə də suni gel sizdə var. İ forması belə olur. Bu bığ artıq belə qalır. Çünki əməliyyatdan sonra o olur. Yəni sonuçda nə oldu? Əməliyyat daha da pis günə qoydu sizi. Mən əməliyyat məsləhət görmürəm heç. Burada anasına hörmət qoymayan, anasını təhqir edən Vəliyev Rasul kimdirsə, onu canlıdan sonra danışarıq onunla. Vəliyev Rasul, inşallah o Johnson's Baby ilə anavı çimizdirərsən. Sağlısı təbii ki. Əgər onu kimsə screen elədirsə, mənə göndərərsin mütləq şəkildə blok eləyəcəm çıxanda. Hə. Bizim belə ciddi-ciddi söhbətimizin arasında heç yeri var idi. Heç yeri var idi, girib nələr danışırlar burada. Axşamınız xeyir. Çatdırdığım qədər cavablayıram. Ona görə burada ağıllı-ağıllı yazmaq lazım deyil, niyə cavab vermişsin? Bayaqdan susmuram mən. Aknevit üz yuma geli və serum istifadə edin. Nər oğlunuzun üzünüzdə səpkilər çoxdursa. Arada da storyləri baxın. Həmişə paylaşıram nə etmək lazım və maskalarını paylaşırıq. Qadır.
Cod saçlara pantenol sprey istifadə edin. Dünənki canlıda görsətmişəm. Bir də ki, canlıları çalışıram saxlayım YouTube kanalında. YouTube kanalı səhifənin yuxarı hissəsində göy rəngdə ssılka var. Elə basın, ora düşəcəksiniz. Saçın ucunu daraya bilmirsənsə, birincisi vitamin içmək lazım, ikincisi pantenol sprey istifadə edin. Bir də ki, suni gelinə əziyyət çəkən xanım yazır, görürəm mən sizin yazdığınızı, deyir sağlam olsa eləməzdim falan. Bir tərəfdən də düşünün, hər kəsin bu həyatda Allah eləməsin təbii ki, amma hər kəsin başına bir iş gəlir. İnsan var yolu keçir, qıçını itirir, həyatını itirir, nə bilim, başqa şeyləri itirir həyatında. Bu da sizin biri itki kimi qəbul edin, yəni insan başına iş gəlir, bu da sizin başınıza gəlir. Çox şükür, əl ayaq yerində, hər şey yerində. İndi oldu da, artıq oldu. Artıq lazımdır buna uyğun yaşamaq. Yəni, qəbul eləmək. Ehtiyac yoxdur özünüzü içdən yemək. Çünki əsəb stres də onu zaten şişirdir, fəsad verir. Təbii dodaq gelinin əsas adı deyil, əsas onu düzgün vurmaqdır. Onu həkim, siz həkim seçməlisiniz. Həkimə gedəndə o sizə zaten məsləhət görəcək. Üzü gözəl etmək üçün Vitason vitaminlə omega normu içirsiniz, yetərlidir. Da kimse. Boş verin, ne tez gördünüz. Tamam, blok olması səhifələri göndərin direktə. Qızlar onu baxıb blok eləyəcək. Botox başka şeydi, imiyece gel değil. Sarı kök suyunu kim içib bugünləri? Kim çöpə dönüb? Kim rahit olmaq istəyirdi və döndü artıq? Səkiz yaşında tökülürsə saçı, bir avalansın şampununu alırsınız və səhifədəki maskaların hamısını yox, amma bəzilərini edə bilərsiniz. Məsəl üçün, yumurtdan sarısından tez-tez maska edin.
Malatsı. Hamı sırayla çöpə dönəcəyik. Bizi korona da arıqlatmadı. İnşallah bu sarı kök hamımızı arıqladacaq. Qarışdıra-qarışdıra içmək lazım. Prosedurlar haqqında səhifədə yuxarıda nömrə yazılıb. Ora zəng eləyin, maraqlanın və yazılmaq üçün qiymətlər üçün. Mən də içdim qaynanamı da çizdirdim. Super. Hiss edirəm, uca içdim, biraz arıqlamışam. Psixoloji arıqladınız, 100%. Mən arıqlayıram, arıqlayıram. Saralıbsa olacaq. Zato figuralı olacaq. Sarı olsaq da zato figuralı olacaq. Əsas odur ki, çöpə dönək, çöpə. Profildən oxşayaq edib. Plazmenli televizor. Profil çönəndə görsəm yəyək. Ləkə üçün səhifədə çoxdur. Bu qədər sualı yazmaqdansa gir səhifəyə bax, ləkə maskalarına. Siz arıqsız da yenə lazım arıqlamaq, çöpə dönmək, plazma olmaq, plazma. Çünki indi plazma nazi ekranla mondadır. Profildən çönəndə görsən məmək. LG televizorları kimi. Yellənək, külə yaparsın. Yellənə, yellənə, gəzək taxta kimi. Birinci üzümüz arıqlayır, sirsifət yerlə sürünür, nostroyeniya sıfır arıqlayanda elə bil ki, iraq-iraqda. Sonra axırda qarınlar falan əriyir. Lazım da arıqlamaq. Paltarı giyinəndə belə bədənimizə belə meşop kimi qalsın. Çuçula, çuçula. Taxta olacaq, nazik taxta. Cibimə daş qoyacaq, küləkdə uçmuyum. Toçunu. Dünənki canlını YouTube kanalda yerləşdirmişəm və IGTV videoda. Yuxarıda ssılka var səhifənin göyrəyində belə uzun. Ora basırsınız, düşürsünüz YouTube kanalına, orada nə qədər istəyirsiniz, baxın. Pivnoy dror. Bəli, bəli. Bu il almaq heç lazım deyil təzə heç nə. Bu il ancaq arıqlayırıq, gələn il alarıq. Zatən bu il evdə oturacaq. Bayaqdan iki səhifə yazıb sarı kök suyu haradan satılır. Qaranboya gəlin gedərsiniz. Niyə getmirəm ki? Qaça-qaça. Hazıram bugündən. Nə olub ki, görən boya? Zatən indi rayonlar qəşəkdir. Bu il evdəyik, onsuz da.
səhər köklü su satışa. Yaxşı fikirdir biznes üçün. Özüm olub şüşə. Satıram sarı kök suyu. Valla siz inanmırsınız ama cemaat sayfa açıp bu benim elədiyim maskaları hazırlayıp satır. Sadece paylaşıp reklam eləmək istəmirəm. Sarı kök suyu satıram. Всё. Belə qızlar, davayti, indi sarı kökümüzü içməyə hazırlaşırıq səhər. Gedin, yatın, dincəlin. Canlını çalışacağım, saxlayayım YouTube kanalında, bir də IGTV videoda. YouTube kanalı səhifənin yuxarısında görəyində ssılka var. Ora basırsınız, düşürsünüz YouTube kanalına. Bütün verdiyiniz sualların cavabı səhifədə zaten var. Hamınızı çox istəyirəm, öpürəm, özünüzə yaxşı baxın. Biricik, biricik mənim biricik, biricik aşqlarımsınız. İnşallah sabah görüşənə dək. Karantində də bu tərəfi yaxşıdır ki, bütün günü bir-birimizlə söhbət edirik, dalaşırıq, barışırıq, sevirik, öpürük və s. Sonra da sağollaşırıq, səhər yenə başlayırıq söhbət eləməyə, qırğınlaşırıq, gülürük, deyirik. Şirin yuxular.